sen de buyur. Al bunu. Al. Bunu da al. Onu da al. Bunu da al. Al da bunu da al. Onu da anneki de al. Al kızım. Onu bundan da al. Bunu niye? Üç bunun dünyada 100'dendi, burada da 97'lisi de ona göre bundan al. Ha, yaxşı, al. Nedir her şeye her deyiz ama? Niye her demeyim? Fatıma Annex'in rəsmi nümayəndəliyi deyə her deyildi. Qiymətlər də münasib. Mən səni görünə göstərəm. Buna da Fatıma kraliyyət ailəsinin kaleskasıdır. Gör nə qəşəngdir. Sən kraliyyət ailəsindən sən. Kraliyyət ailəsi bir şeyim ben. Sən bir tərək kraliyyəti. Bütün kraliyyət ailədə olmanın da zorla. Uşağın olur deyim dediğini alırsa ama ben istəyirəm deyə heç nə alırsa. Önce ben istəyir bir hafta küçük kalmışım bunun üstünde. Kalmışım. Var namısı mən bilirəm, mən bilmədiyim bir şeydir. Atam 65 təvəllüddür. Atan nə var? Dedim bilmədiyim bir şey demək. Gəl düş qabağına, mən də deyirəm bu nə deyir.